Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərləri ilə Səhiyyə televiziyasında tanış olaq. Bugün Ümumdünya Anesteziya günüdür. Bu münasibətlə anesteziologlara bir sualım var. Anesteziya həqiqətən də insanın ömrünü azaldırmı? Əslində, bütün anesteziya həkimləri öz fikirlərini şərhlərdə yaza bilərlər. Biz isə Baku City Hospitalın anesteziologu, reanimatologu Famil Həkim Mustafayevdən də soruşduq. O da öz fikirlərini dedi, eyni zamanda da həmkarlarını təbrik elədi. Birlikdə izləyək. Anesteziya ömrü qısaldırmı? Baku City Hospitalın anesteziolog-reanimatologu Famil Mustafayev cavablayır. Xeyr, ümumi anesteziya ömrü qısaltmır. Əksinə, deyərdim ki, ömrü uzadır. Belə təhlil edim sizin üçün. Ümumi anesteziyanı kim alır? Bir xəstə. Əgər bir xəstənin səhhətində bir problem varsa, bu problem bildiyimiz kimi zaten bunun ömrünü sual işarəsi altına qoyur, təhdid edir. Bu problemdən qurtarmaq üçün bir cərrahi əməliyyat olunmalıdır. Cərrahi əməliyyat olunması üçün anesteziya alınmalıdır. Anesteziyasını alır, cərrahi əməliyyat olunur və o problemdən qurtarır. O problemdən niyə qurtardı? Çünki normal yaşaması, ömrünün uzun olması üçün qurtardı. Deməli, burada nə anlama gəlir? Ümumi anesteziya cərrahiyyə ilə bir yerdə xəstənin ömrünün uzadılmasında böyük rol oynadı. Və bu baxımdan mən demək istəyirəm ki, ömrü anesteziya qısaltmır, əksinə ömrü uzadır. Doktor həmçinin digər həkim həmkarlarından daha məsuliyyətli və ağır sahədə işləyən, pasiyentlərin sağlamlığı naminə səhhətlərinə təhlükə yarada biləcək preparatlarla çalışan anesteziologları 16 oktyabr Ümumdünya Anesteziya Günü münasibəti ilə təbrik edib. 16 oktyabr Ümumdünya Anesteziya Günüdür. Anesteziyanı icra edən həkim anesteziologdur. Bir anesteziolog kimi hər il mənə deyəndə ki, doktor, bugün sizin gününüzdür, gününüz mübarək. Və mənim gözümün önündən sözün əsr mənasında anesteziologun əməliyyat blokuna hər kəsdən əvvəl daxil olduğu, işin sonunda hər kəsdən sonra çıxdığı əzimlə çalışması, anesteziologlar arxa cəhbədə hər daim fədakarlıq göstərməsi gözümün önündən keçir. Mən də bu professiyanın sahiblərindən biri kimi bütün kollegalarımı bu gün münasibəti ilə ürəkdən təbrik edirəm. Hər daim uğurlar arzu edirəm. Gününüz mübarək olsun deyirəm. Hər kəsə uğurlar. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatına üzv olan 56 ölkənin məlumatlarına əsasən, dünyada hər il təxminən 230 milyon həyati vacib cərrahi əməliyyat həyata keçirilir. Anestezik prosedurların 0,4-0,8% ağır zədə və ya ölümlə nəticələnir. Çindən də bax xoş xəbər gəlir ki, hə, əslində haqlısız gəlir. Bəzi ixtiralar və kəşflər var ki, Çindən xoş xəbərlər də alırıq. Amma təəssüflər olsun ki, bəd xəbərləri də bir o qədərdir. İndi də yeni, sirli bir virus aşkar ediblər. Bu dəfə gənələrdən yayılır. Adını da bataqlıq virusu qoyublar. Baxaq. Çin alimləri gənə ilə ötürülən sirli virus aşkar edib. Monqolistanda bir bataqlıq parkında gənə dişləməsindən sonra qızdırma, baş ağrısı və qusma əlamətləri göstərən pasiyent xəstəxanaya yerləşdirib. Tədqiqatçılar xəstədən götürülmüş genetik analizin qan nümunəsində əvvəllər məlum olmayan virus aşkar edib. Bu virus Krim-Kongo hemoragik qızdırması virusuna yaxın növdür. Ölüm nisbəti 30% təşkil edir. İnfeksiyanın adı bataqlıq virusu qoyulub. Alimlər Çinin şimal şərqində gənə dişləməsindən sonra kəskin qızdırması olan digər xəstələri müayinə edib və daha 17 bataqlıq virusu aşkar edib. Bu isə infeksiyanın yayıldığını təsdiqləyir. Bu virus qoyunlarda, donuzlarda və atlarda da aşkar edilib. Dünya tarixində ilk dəfə qara ciyər sirrozu nəticəsində insanın orqanları öz yerini əks istiqamətə dəyişib. Hadisə Giresun'da baş verdiyi üçün də adını məhz Giresun sindromu qoyublar. Dünya tarixinə ilk dəfə daxil olan bu xəstəliklə birlikdə tanış olaq.
tibb sahəsində ilk dəfə Giresun sindromu kəşf olunub. Giresun Təhsil və Araşdırma Xəstəxanasında bütün orqanların yer dəyişməsi nəticəsində yaranan qaraciyər sirrozu tibb ədəbiyyatında Giresun sindromu adı ilə qeyd olunub. Nəfəs darlığı, qarında maye yığılması və halsızlıq bu xəstəliyin əlamətlərinə aiddir. Giresun Təhsil və Araşdırma Xəstəxanası Gastroenterologiya şöbəsinin müdiri professor doktor Ahmet Cumhur Dülgər bildirib ki, dünyada ilk dəfə bütün orqanları əks istiqamətə çevrilən xəstədə ürək çatışmazlığından qaynaqlanan qaraciyər sirrozunu aşkarladıq. Bu xəstələr normal işləyə və yeriyə bilmir, ömürləri qısalır. Sirrozun başlamasından 10-12 il sonra qaraciyər transplantasiyası mütləqdir. Biz bu hadisəni tibb ədəbiyyatında milli və beynəlxalq konfranslarda təqdim etdik. Mütəxəssislərin verdiyi məlumata görə tibb ədəbiyyata daxil olan və müalicəsi davam edən xəstənin həm ürəyinə, həm də qaraciyərinə lazımi müdaxilələr edilib və xəstənin vəziyyətinin yaxşı olduğu bildirilib. Müxtəlif sindromları, xəstəlikləri olan özəl uşaqların da cəmiyyətdə hamı kimi bərabər şəkildə yaşamaq haqqı var. Bunu əlbəttə ki, heç kim danmır. Lakin bu cür uşaqlara xüsusi nəzarət lazımdır. Bunu da hər zaman yadınızda saxlamalısınız. İstanbulda dəhşətli bir faciə baş verib. 17 yaşı olan Down sindromlu gənc qız gəldikləri qonşuda 40 günlük körpəni beşiyindən götürüb 6-cı mərtəbədən yerə tullayıb. Təbii ki, uşaq ölüb, amma nəticədə burada günahlandırmalı bir insan da yoxdur. Hərçənd həm Down sindromlu gənc qız, həm nənə polislər tərəfindən tutulub, amma buna baxmayaraq xəstə insana necə izah eləmək olar ki, uşağı pəncərədən atma olmaz. Onsuz da bunu dərk eləsəydi, etməzdi. Burada vacib olan və hesab edirəm ki, öhdəlik sahibi, məsuliyyət sahibi həmin o gənc qızın nənəsi valideynidir. Çünki bu cür xəstələri və bu cür özəl uşaqları qətiyyən tək qoymaq olmaz. Axı onların dünyanı dərk eləmək şəkli tamamilə başqa cürdür. Birlikdə baxaq. 17 yaşlı Down sindromlu gənc qız 40 günlük körpəni pəncərədən atıb. İstanbulda Down sindromlu 17 yaşlı İlayda Nur nənəsi ilə qonaq getdiyi qonşularının 40 günlük körpəsini 6-cı mərtəbədən atıb. Nənə ilə qonşu mətbəxtdə yemək hazırladıqlarından xəbərləri olmayıb. Məlumata görə hadisə yerinə gələn həkim briqadaları uşağın beton döşəməyə yıxılaraq öldüyü müəyyən edilib. Körpənin cansız bədəni Ədliyyə Tibb İnstitutunun meyitxanasına aparılıb. İlayda Nur və nənəsi polis tərəfindən saxlanılıb. Hadisə ilə bağlı araşdırmalar davam edir. Saç sarıdan yaralı olanlar. Xoş xəbərim var. Artıq insanların başına tük əkən süni intellekt kəşf olundu. Artıq keçəllik və saçın az olmağı o qədər də böyük dərd sayılmayacaq. Birlikdə izləyək. Alimlər nöqtələr şəklində saç çəkən cihazı icad edib. Kocaeli Universitetinin professoru Dr. Oğuzhan Urhan və İstanbuldakı klinikanın tibb müdiri Koray Erdoğan 7 ildən sonra süni intellektlə işləyən 360 dərəcə saç analizini həyata keçirən K-Bot adlı cihazı hazırlayıb. K-Bot adlı cihazın araşdırması, işləmə metodları Türkiyə Elmi və Texnoloji Araşdırmalar Şurası tərəfindən təsdiqlənib, Amerika Birləşmiş Ştatları patent ofisində qeydiyyatdan keçib. Anadolu Agentliyinin məlumatına görə cihaz saç çəkilmə əməliyyatından əvvəl başın əsas hissəsini skan edir. Bu həkimə bir sıra testlərdən sonra aparılan digər testlər vasitəsilə saç köklərini istənilən miqdarda və keyfiyyətdə əkməyə imkan verir. Cihazı İstanbulda istifadə etməyə başlayan komanda Türkiyəni saç həkimi sahəsində yüksək texnologiya istehsal edən ölkələrdən birinə çevirmək məqsədi ilə ixracata başlayıb. İlk olaraq İngiltərəyə göndərilən cihazın digər ölkələrə ixracı üçün də danışıqlar davam edir. Depressiyanın əl qol açdığı mövsüm başladı. Payızdır, yağışdır, insanlarda əhval ruhiyyə dəyişir, bədəndə müəyyən fizioloji proseslər gedir. Nəticədə isə daha çox xanımlar depressiyaya düşürlər. Bu cür havalarda nə etmək lazımdır ki, əhval ruhiyyəmiz aşağı olmasın? Gün ərzində sadəcə 20 dəqiqə bunu etməklə depressiyadan canınızı qurtara bilərsiniz. Birlikdə baxaq.
psixiatrlar mövsüm dəyişikliyi dövründə, xüsusən də payızın melanxolik abu havasında sinirləri və ruh halını balansda saxlamağın asan üsulunu açıqlayıb. Günəş işığının avazması serotonin səviyyəsini azaldır. Bu, bəzi insanlarda emosional dalğalanmalara səbəb olur, ancaq bəzi sadə gündəlik vərdişləri mənimsəməklə bu problemin qarşısını almaq mümkündür. Günorta saatlarında hər gün eyni saatda 20 dəqiqə açıq havada gəzib və bir neçə çox sadə idman hərəkəti etməyi vərdiş halına çevirsəniz, heç bir mövsüm dəyişikliyi sizin ruh halınıza, əhvalınıza mənfi təsir edə bilməz, deyə mütəxəssislər bildirir. Mövsümi depressiya ilə mübarizədə müntəzəm idman da təsirli olur. Daimi idmanın bədəndə xoşbəxtlik hormonu olaraq bilinən endorfinləri ifraz edir. Mövsümi keçidlər zamanı depressiv vəziyyət bütün yaş və cinslərdə müşahidə olunsa da, daha çox orta yaşlı qadınlara təsir edir. Əgər depressiv halınız 3 aydan çox davam edir və keçmirsə, o zaman psixiatra müraciət etməkdə fayda var, deyə həkimlər xəbərdarlıq edir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.